Minlərlə Suriya qaçqını kimi Bəşir Alzalan da Almaniyaya, Türkiyə və Şərqi Avropadan keçərək gəlib. O, Almaniyanın ona sığınacaq təklif etdiyini deyir. Almaniya Angela Merkel başda olmaqla Suriyalılar üçün ana kimidir. Alzalan hazırda Kölnün yaxınlığında yaşayır. Bir qrup mühacirin yeni il gecəsi hücumlarından sonra o, qəzetlərə məqalələr yazaraq mühacirlər adından üzr istəyib. Bəşir yerli sakinlərin buna münasibətini yüksək qiymətləndirir. Kölndə baş verənlər məni qorxutdu, lakin sonra mən hiss etdim ki, insanlar başa düşməyə başlayır. Onlar hadisə və buna reaksiyadan asılı olaraq münasibət göstərmir. Lakin hücumların siyasi nəticələri oldu. Rəy sorğularından birinə əsasən, mühacirlərə qarşı olan Almaniya üçün alternativ partiyasına dəstək artaraq onu üçüncü yerə çıxardı. Hendrik Rotman partiyanın Kölndəki filialının başçısıdır. Nun, die Open Gate filosofie von Angela Merkel. Angela Merkelin açıq qapılar fəlsəfəsi ağlasılmaz sayda insanın Almaniyada sığınacaq istəməsinə səbəb oldu. Həmin insanların bir hissəsi mühacir statusu alıb, lakin onların böyük hissəsi qeydiyyatdan keçməyib və biz bilmirik onlar burada nə işlə məşğuldur. Ein großer Teil davon ist unregistriert im Land. 2015-ci ildə Almaniyaya 1,1 milyon qaçqın gəlib və yeni il gecəsi Kölndə baş verənlər bu qədər insanın ölkəyə necə inteqrasiya edəcəyi kimi geniş müzakirələrin intensivləşdirilməsinə gətirib çıxarıb. Şəhər rəsmiləri isə bunun mümkün olacağını deyir. Was den großen Teil der Flüchtlinge angeht, Kölnə gələn mühacirlərin çoxu burada yeni həyata başlamaq və bizim cəmiyyətə sakitcə inteqrasiya etmək istəyir. Bu isə bizim üçün olduqca çox iş deməkdir. Yəni dil kursları, inteqrasiya kursları, onları işlə təmin etmək. Kölndə hər il olduğu kimi gələn ayda keçiriləcək karnaval zamanı yüz minlərlə insan küçələrə çıxacaq. Biz yaxşı insanlarıq və buraya gələnlərə yaxşı münasibət göstəririk. Lakin biz onlara əyləncəmizə mane olmağa icazə vermərik. Biz olduğumuz kimi qalacağıq. Bu bizim mədəniyyətimizdir, deyə Alman qadın bildirir. Karnaval zamanı təhlükəsizlik tədbirləri gücləndiriləcək. Köln rəsmiləri bilir ki, yeni il gecəsində olduğu kimi hər hansı bir yeni hücumun nəticələri daha ciddi ola bilər. Vaşinqtondan Nərminə Cavalqızı, Amerikanın səsi.